Şəmkir rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində naməlum şəraitdə baş vermiş quldurluq hadisəsini törədən şəxslərin kimliyi məlum olub. Polis şöbəsinə rayonun Əli Yaqublu kənd sakini olan bir qadının və onun yetkinlik yaşına çatmayan oğlunun müxtəlif bıçaq xəsarətləri ilə Şəmkir rayon mərkəzi xəstəxanasına yerləşdirilmələri barədə məlumat daxil olub. Polis əməkdaşları hadisə yerinə gələrək müvafiq araşdırmalar aparıb və hadisəni törətməkdə şübhəli bilinən rayon sakinləri, əvvəllər bir neçə dəfə məhkum olunmuş Amil Sadıqov və müsahib Miskinli saxlanılıblar. Aparılan istintaq əməliyyat tədbirləri nəticəsində saxlanılan şəxslərin zərərçəkənin evinə daxil olmaları və oradan nağd pul, qızıl zinət əşyalarını götürmələri barədə əvvəlcədən razılığa gəldikləri məlum olub. Gördüm ki, qışqırtı səsi gəlir. Ha, tez qapını açdım, uşağın otağına adlayam. Mənim bu belə yanı şum itirdim da, gördüm oğlum üstümə sarı gəlir qanın içində. Ha, bax belə, sonra qışqırdım, qabaq qonşunu çağırdım. O da getdik, həyatında gözlədik. 2-3 radələr olardı, girdik çərəyindən. Aynadan çərə girəndə oğlu bizim səsimizə aildi. Birinci oğlunu vurduq biz. Anası səsini eşitdi, ayana deyə çığırdı. Anası qapıya çıxıb çərə girmək istəyəndə anasını vurdum başına, ayasından, ağaçına. Bu da cumdu qarın ayasından bıçaqla vurdu. Şübhəli şəxslər istintaqa təhvil verilib, faktla bağlı araşdırmalar davam etdirilir.